söz gəzdirən insanlardan uzaqlarda bir dünya tap yaşamağa. Çıxaq gedək. Bu dünyada tutduğumuz arzuları, qurduğumuz xəyalları yıxaq gedək. Önümüzə bir maniyə çıxsa əgər, arasından bir su kimi axaq gedək. İçi qurdulu paxılların ürəyini kül olunca günəş kimi yaxaq gedək. Göy üzündə rahat olaq, şimşək kimi bu ulduzdan o ulduza çaxaq gedək.